Salam dəyərli izləyicilərim. Bu gün mən sizə Zabrat 1-də əsas yoldan 30-40 metr məsafədə yerləşən belə bir gözəl ev təqdim edirəm. Evimiz kupçalıdır, köhnə sənədlərdəndir, amma kupçadır. Deməli 2 sotda inşa olunmuşdur, koridor sistemindəndir. 2 otaqdır. Evi 3 otaq eləmək də mümkündür. Evin arxa tərəfində yer var. Buradan işıq yanmır. Deməli keçib bax bu zaldır. Gördüyünüz kimi qalın divar evdir. İkinci mərtəbə polunu qaldırmaq mümkündür. Bura zalıdır. Geniş, qəşəng, hündür, işıqlı. Sonra bura yataq otağıdır. Görürsüz genişdir. Sonra mətbəx. Evin qiyməti 90 minə deyirdi, 87 minə salmışıq. Biraz da cüzi endirim olunacaq. Burada sanuzel, sanitar qovşaq ikisi bir yerdə. Ev 2 sotda dediyim kimi inşa olunmuşdu.